Ötən gün Azərbaycan Velosiped İdman Federasiyası, ADA Universiteti və Coca-Cola şirkətinin birgə həyata keçirdiyi 20 giyaslı ekoloji aksiya çərçivəsində BMX Veloparkında ağac əkmə kampaniyası təşkil olunub. Geniş sahəni əhatə edən bu yaşıllaşdırma aksiyasında ADA Universitetinin rektoru Hafiz Paşayev, Azərbaycan Velosiped İdmanı Federasiyasının vice-prezidenti Sabir Əkbərov, Azərbaycan Coca-Cola Bottlers şirkətinin baş direktoru Cem Bessel, velosiped həvəskarları, tələbələr və media nümayəndələri iştirak ediblər. Qeyd edək ki, bu ilin may ayında başlayan kampaniya çərçivəsində BMX Veloparkında 14 mindən çox ağac əkilib. Kampaniyanın məqsədi Abşeron yarımadasının müəyyən edilmiş ərazilərində yaşıllıq zolaqlarının artırılması ilə ekoloji şəraitin yaxşılaşdırılmasına nail olmaqdır. Ağac əkmə aksiyasından sonra Azərbaycan Coca-Cola Bottlers şirkətinin baş direktoru Cem Bessel ABŞ-ın Atlanta şəhərində yerləşən Coca-Cola muzeyindən gətirilən çox nadir bir velosipedi Azərbaycan Velosiped İdman Federasiyası muzeyində saxlanılması üçün qurumun vice-prezidenti Sahib Ərəkbərova təqdim edib. Coca-Cola şüşəsi formasında hazırlanmış bu velosiped şirkətin velosiped idmanına həsr olmuş ilk televiziya reklamlarından birində istifadə edilib. Daha sonra tədbirdə iştirak edən mətbuat nümayəndələri arasında velosiped yarışı keçilib. Yarışın nəticələrinə əsasən ilk üçlükdə müvafiq olaraq Vüsal Mirzəyev, Cavid Əzmov və Tapduq Abdullayev qərarlaşıb. Artıq səfərimizə 3-cü dəfədir belə bir turnir keçirir jurnalistlər arasında. İlk dəfədən iştirak edirdim. İlk dəfə 1-ci yeri tutmaq nəsib olmuşdu. Daha sonrakında isə biraz zəifləmişdim deyəsən, 3-cü yeri tutmuşdum. Bu dəfə də həssini gözləmirdim, birdən oldu. Hazırlaşmaq imkanı da olmadı. Amma yenə 1-ci olmağı bacardım. Nə deyim, sevincli var məndə. Hər halda belə bir turnirdə qalib gəlmək çox gözəldir. Bu yarışda ilk dəfə çıxış edirəm. Azərbaycan Dövlət Velosiped Federasiyasına öz təşəkkürümü bildirirəm ki, belə bir yarışı təşkil edib media işçiləri üçün. Qeyd edək ki, səs sevən operator Orxan Hacızadə turnirin 4-cüsü olub. Cabir Məmmədov, Ergün Vidadoğlu, Orxan Elxanlı, Səs TV.